Milli Şuranın hələ ki elan olunmamış vahid namizədinin kimliyi haqda müxtəlif versiyalar səslənir. Mətbuatda gedən xəbərlərə görə Milli Şuranın sədri Rüstəm İbrahimbəyovun adını açıqlamadığı namizədinin hazırda Rusiyada yaşayan baş nazirin keçmiş müavini Abbas Abbasovun olması ehtimalı var. Namizədin adının açıqlanmaması fikrinə münasibət bildirərkən Müsavat Partiyasının başqan müavini Arif Hacılı vahid namizədin seçkiyə bir ay qalmış bəyan edilməsinin tərəfdarı olduğunu qeyd edib. Lakin Milli Şurada təmsil olunan digər partiya funksionerləri arasında seçimlərini konkretləşdirənlər var. Liberal Partiyasının sədri Əvəz Demirxan vahid namizədin kimliyinin seçkiyə bir ay qalmış açıqlanması fikrinin tamamilə əleyhinədir. Bir ay qalmış vahid namizədə elan etmək o demək ki, biz indi bir-birimizdən rəqabət aparmalıyıq. Bizim rəqabət başlamağa nə halımız, nə vaxtımız, nə gücümüz var. Və bu çox dəyərli bir şey olardı. Ona görə də mən hesab edirəm ki, vahid namizədində müəyyənləşib vahid komanda kimi oynamalıyıq. Yoxsa bir-birimizin əleyhinə yox, o istər istəməz məntiqlə bir-birimizin əleyhinə oyuna gedirir. Biz bunu istəmirik. Bu müxalifəti məğlubiyyətə aparacaq. Əvəz Temirxan bir mənalı olaraq bildirib ki, təmsil etdiyi partiyanın vahid namizədi Rüstəm İbrahimbəyovdur. Klassik Xalq Cəbhəsi partiyasının sədri Mir Mahmud Mirəlioğlunun fikrincə, Abbas Abbasovun Milli Şuranın vahid namizədi olacağını ehtimal edənlərin məqsədi Milli Şuranı nüfuzdan salmaqdır. Hətta cəsarət tapıb kimsə Abbas Abbasovun adını Milli Şuranın sessiyasında çəkməsi Milli Şuranın sonu deməkdir. Deməli, bu məqsədi yönlənir. Azərbaycan Xalq Cəbhəsi partiyasının sədri Əli Kərimli də Milli Şuranın vahid namizədi kimi Rüstəm İbrahimbəyovun namizədliyini dəstəkləməyə hazır olduğunu bildirib. Ən çox uyğun gələn hal-hazırda şəxs namizəd Rüstəm İbrahimbəyovdur. Və demək olar ki, ona görə də əksər siyasi qüvvələrin bu məsələdə mövqeyləri üst-üstə düşür ki, Milli Şuranın vahid namizədi olmağa keçid dövründə ən şanslı namizəd Rüstəm İbrahimbəyovdur. İzolda Ağayeva, Nail Mehdi, Vizyon TV.